Herbaflora şirkəti 160-a yaxın məhsul istehsal edir. Bu məhsulların əksəriyyəti bütün apteklərdə var. Yəni Azərbaycanın hansı sahə, hansı güşələrində olursunuz olursunuz, apteklərə müraciət eləsəz Herbaflora şirkətinin məhsullarını ala bilərsiniz. Amma elə məhsullar da var ki, son zamanlar onlar istehsal olunurlar və yaxud da xaricdən idxal olunurlar. Onlar demək olar ki, apteklərdə yoxdur və ancaq fitoklublarda var. Fitoklubların isə nömrəsini xatırlatmaq istəyirəm əvvəlcədən. 012-561-85-01, 012-492-23-46 və 012-492-29-53. Bax, bu nömrələrə zəng vursaz, fitoklublarla əlaqə saxlaya bilərsiniz. Onların içində adını çəkmək istəyirəm, qaraçörək otunun kapsuludur. Bu fitoklubda var. Ondan sonra kişi sonsuzluğunda əvəzsiz məhsul olan keçi buyunuzu bəhməzi elə Türkiyədə hazırlanır və bura idxal olunur. Bundan başqa, hal-hazırda Herbaflora şirkəti yeni iki məhsulu da satışa çıxardı. Fitoklublardan ala bilərsiniz bunu da. İki xınadır. Yəni, bu xınalar niyə görədir? Birinci xına bir adlanır. Deməli, tərkibinə müxtəlif bitkilər əlavə olduğundan sonra əsas məsələ xınadır, yəni təbii xınadır. Sonra bir neçə bitki əlavə olunduqdan sonra isə bu xına rəngsiz bir xınaya çevrilib. Yəni, kişilər də bundan istifadə edə bilər, qadınlar da. Yəni, saçının rəngini dəyişmək istəməyən adamlar, tutaq ki, göbələk xəstəliyinə qarşı, sebareyalara qarşı, gənəciklər var, tük dibi gənəciklərə qarşı, saç tökülməsinə qarşı bundan istifadə edə bilərlər. Xına bir və ikinci xına isə saçların rənglənməsi üçündür ki, burada da xına ilə bərabər bir neçə, məsələn, Məkkə gülü yarpağı, xına, bundan başqa, boyaq otu kökü və adaçayı yarpağı. Bax, bunlar da burada əlavə olunub. Bununla da müxtəlif çalarları ala bilərsiniz. Həmçinin, bax, bu qutuların içərisində belə bir paket yerləşdirir. Paketdə isə, deməli, 2 ədəd aptek əlcəyi, yəni tibbi əlcəyi və bir də saça keçirmək üçün xüsusi belə bir məs də var ki, bu məsi də başa qoymaq lazımdır xına qoyandan sonra. Yəni, bunları əldə eləmək istəyirsinizsə, o zaman fitoklublara müraciət eləməlisiniz. Telefonu xatırladıram 012-561-85-01, 012-492-23-46 və 012-492-29-53. Mən sizə istəyirəm ilkindən soruşum ki, ilkin, bugün siz bizə nə hazırlamışsınız? Baxıram ki, belə Ələfrüşət stollarında olan məhsullara oxşuyur, yəni götür, ye, hazır. Xurma deserti hazırlamışıq. Xurma deserti? Bəli. Bu xurma desertin nədən ibarətdir? O demək olarmı da? Sadıq doktorundur yenə də. Əlbəttə ki, Sadıq. Bu Sadıq doktor da fitoklubdan bizə nəsə reseptlər göndərir. Keçən dəfə də bir, nə idi onun adı? Şəfa məcunu. Şəfa məcunu. Demək, onu da burada rulon şəklində hazırladı bizim ilkin. Gətirdi, bizə kəsib verdi. Sonra da tamaşaçılar gelib həmən o fitoklubdan tələb edirlər ki, rulon şəklində olsun. Yəni, o rulon şəklində olmaya da bilir. Onu belə hazırlayırlar, yoğururlar. Sonra onu bankiyaya da qoymaq olar, rulon şəklində də salmaq olar, hətta çubuqcuqlar da eləmək olar. Əsas odur ki, sizin istəyinizdən asılıdır. Qaldı ki, Sadıq doktor bəzən yarısını deyir, yarısını. Məndə burada bir neçə SMS var ki, tələb edirlər ki, bəs filan şey, keçi buyunuzu, bir də keçi buyunuzu hazırlığı var idi, o nə idi? O da məcunu idi deyəsən. Bəli, o da məcunu. Onun da deyir, reseptini deyiz, hörmətlə başaçılar, hətta mən reseptini desəm belə, siz bunu hazırlaya bilməyəcəksiniz. Ona görə ki, bir çox məhsullar yalnız fitoklublardadır, xaricdən idxal olunur. Ona görə də siz fitoklublara müraciət eləməlisiniz. Bunun tərkibində nədir? Deməli, qoz ləpəsi, badam, kokos və şəkər tozu. Bunlar kofemolkoda və ya hər hansı bir ət maşında üyüdülür. Toxumları çıxarılır. Bəli, toxumları çıxarılır. Onun içində doldurulur. Ondan sonra mikrodalgalı fırına yerləşir. Bəlkə bunun xurmada olması deyəsiniz. Siz hər şeyin dolma deyəsiniz. Bir şeyin ki, içərisi dolur, ona dolma deyilər. Dolma sözünü, mən öndə zarafat eləsəm də, amma dolma sözü elə-belə deyilir. Bu, başqa millətlər bəzən götürürlər, dolmanı istifadə edirlər. Dolma sözü bizimdir və bu dolmanın səbəbi də olur ki, bunun doldurmaq sözüdür. Həmən feildir, doldurmaq feili, ona görə də dolma demək lazımdır. Deməli, bu mikrodalgalı sobaya yerləşdirilir. Hətta bu pişirilir. Bəli, 5 dəqiqə orada pişirilir, ondan sonra yeyilir. Və bu immunitet zəifliyində, ürək əzələlərinin möhkəmlənməsində, zehni yorğunluqda və çox yaxşı yaddaş gücləndirici bir vasitədir. Bərbasında. Çox sağ ol, təşəkkür edirəm. Həmçinin də qaraciyər üçün də çox yaxşı bir məhsuldur, təşəkkür edirəm.
Şəbnəm xanım, biz sizə bayaq bir telefona cavab verməliydik. Elə o istəyirəm ki siz o həm xanıma refluks ezofagit gastroduodenit. Fikrət müəllim, bu elə bir xəstədir ki, bu xəstə ilə şəxsən individual yanaşmaq lazımdır. Çünki yaxşı anamnez toplamaq lazımdır. İlk təəssürat, elə bir təəssürat yaranır ki, insanda həmən xəstə hansısa bir qəzadan çıxıb ya... Çünki çox böyük stres var idi həmən şəxsdə və həmən stres... Yəni, gastroduodenitin və gastroduodenal refluksun ən böyük əsas ilə səbəbi həmən sinir sisteminin oyanıqlığıdır, əsəb sinir sistemi ilə bağlıdır. Çünki bütün gastritlər və xoraların əsas başlanğıcında elə stres durur. Stres durur. Qaldı ki, enfizema və faringit var. Bu xanımda əməli başlı yəni, güclü iltihab proses gedir. Bu iltihab proses üçün də hər biri ayrı-ayrılıqda müalicə olunmalıdır. İlk növbədə də enfizema. Enfizema məndə elə bir təəssürat yaratdı ki, bu xanım bəlkə də hansısa bir qəzadan keçib, yüksək təzyiq alıbdır bu xanım ki, belə, yəni, çox vaxt həmin qəzalardan sonra pneumoniya yaranır və onun arxasınca onun ağırlaşmaları olaraq enfizemaya çevrilir buna görə, bununla bağlı olaraq. Təşəkkür edirəm, çox sağ olun. Ürfan xanım. Yəni, bütün xəstəliklərin hamısına da deməsək... Yəni ki, o mədə ki, aşağı düşüb bəzən də xanımlarımızda olur ki, sürətlə arıqlayırlar, o da mədə sallanmasına səbəb olur, o da bir səbəbdir. Yəni ki, nə deyə bilərəm, ən yaxşı odur ki, herbofloradan mədə bağırsaq zborları, soy, o vaspaliniyanı götürməkdən üçsün, amma əlavə ona yığıcı resept deyə bilərəm, götürsün, deməli, gəndalaşın kökü tapa bilsə, sonra zirincin kökü, sonra əvəliyin kökü. Gəndalaş çox geniş yayılmış bir bitkidir, masallı, cənub zonasında çoxdur. Satılmır da, yəni ki, bitkilərlə məşğul olanlardan tapa bilsə. Zirincin köküdür və bir də ki, dazı otu, boy mədərən bitkisi. Belə bunlar qarşıqların hərəsindən 100 qram götürsün. Ondan 3 xörək qarşığı, yarım litr qaynamış qaynaşıda, termosda dəmləsin. Gündə 4 dəfə yarım stəkan balla içə bilər belə. Ürfan xanım, sizdən bir... Əgər köpü də varsa, ora fenxil, ukrop, bir də raziyana əlavə eləyə bilər, çox köpü varsa da. Bir də sizə sual verəcəm, başqa sual. Siz xalq təbabəti həkimisiniz də, yəni fitoterapevtsiniz. Amma bir maraqlı bir şey var. Mədə salanması deyilər, mədə çəkilməsi. Məsələn, göbək çəkilməsi, göbəyin yerinə oturdulması, bunu mən bilirəm, görmüşəm. Amma mədə salanması... Mən onu istəyirdim, bəzən elə olur ki, göbək də aşağı düşür, onu da dartım, onu da xalq təbabətində iləyən xüsusi adamlar var ki, qaldırıb bağlayırlar mədəni qarı. Bir də ki, əgər faringitlə əlaqədərdirsə, götürsün gülümbahar bitkisidir, sonra... Elə böyümədərən bitkisidir, buzinanın bitkisidir. Sizin bayaq dedikləriniz burada da faydası olacaq. Bəli, onları qarışdırsın, dəmləsin yarım litr suda. Məsələn, hərəsində bir xörək qaynatsın, mütləq qaynatsın. Süzəndən sonra da oraya əlavə eləsin, aptekdə satılır kalendulanın nastoykasından bir 50 qram. 50 qram da rapolisin nastoykasından. Sonra ondan gündə bir xörək qaşığı, bir istəkən qaynar suya töksün, ondan gün ərzində qar-qar eləsin. Hələ yaxşı olar ki, o nastoykaya bir 15 qramda lükol əlavə eləsin, o da yumuşaldıcı təsir göstərir. Bir də nəyə əlavə eləmək istəyirəm, bayaq o saç ağarmasından təri bir resept istədilər. O da ki, belədir ki, o irsi olmasa əgər streslə, yaxud da ki, hər hansı bir maddələr mübadiləsi ilə əlaqədər nəsə bir cavan adamlarda saç ağarması baş verərsə də götürsünlər valerian kökündən 100 qram, 100 qram götürsünlər üzərik bitkisindən, 100 qram da qırmızı baş yonca. Onun paraşok alına salsınlar, yarım litr araqda saxlasınlar 2 həftə qarandıqda. Sonra onu süsünlər, gün ərzində saçlarını 4 dəvə, 5 dəvə çəksinlər. Çox yaşlı. O da əllərinə gəlmir, adı valakardina alsınlar, aptekdə satılır, onu saçlarını dövrələr, tez-tez çəksinlər. Görəcəklər ki, ağaranlar yox, amma yerdə qalanlar ağarmır. Təşəkkür edirəm, çox sağ olun. Yalçın müəllim. Həmzən ilə əlaqədar onu demək istəyirdim ki, sözsüz ki, mədə sallanması bir çox hallarda baş verə bilir və bunun səbəbindən asılı olaraq təbii ki, burada medikamentoz müalicə getməlidir və sözsüz ki, mədə sallanmasının müalicə metodlarından biri də mədənə bürücü preparatların qəbulu ki, yəni onun müəyyən qədər yığılmasına nail olmaq lazımdır. Bunun üçün ezofagit qastritlərdə, hiperasit qastritlərdə istifadə olunan
Təhsilamin çayı istehsal olunur. Ancaq xanımda konkret olarak isala meyilli olduğuna göre məsləhət ki, kastren çayından istifadə eləsin. Əgər qəbizdə meyilli ezofagit varsa, onda təhsilamindən istifadə edə bilərlər. Faringitlərdə isə yəni təsep çayından gündə 3 dəfə, yəni qarqara şəklində istifadə eləmək mümkündür. Təsep xüsusən yəni indi soyuq havalarda faringit laringitlər həddindən artıq artmış olur. Ona görə də təsep çayından gripin fəsadlaşmasından sonra ki yuxarı tənəffüs yollarında iltihab prosesler ya ilkin olarak başlayır və ya da xroniki prosesler varsa bunların kəskinləşməsi başlayır. Ona görə təsep çayından qarqara şəklində və ya da inqalyasiya şəklində istifadə edə bilərlər. Təşəkkür edirəm. Çox sağ olun. Əlavəniz yoxsa? Bircə onu demək istəyirəm ki, mədə sallanması, mədə genişlənməsi hallarında yaxşı meyvələrdən biri də elə nardır ki, İmam Cəfər Sadıq əleyhissalam çox gözəl bir söz deyir. Əgər narı yeyirsiniz, Əli əleyhissalamın da görünür ondan, babalarından gəlmiş bir şeydir. Deyir ki, əgər mədənizdə problem varsa, narı pərdəsi ilə yiyin. Çünki nar mədəni pardaqlandırır. Amma narın büzücü xarakterini nəzərə alaraq, yığıcı xarakterini nəzərə alaraq, həm də qəbizliyin qarşısını ala biləcək xarakterini nəzərə alaraq, gülöyüşə nardan istifadə edin siz. Yaxşı, həmçinin də heyvadan, qaynanmışından və çiyindən. Amma çiyi daxilə qəbul edəndə mütləq onu əzin və yaxud çəkin. Çünki mədədə ola bilsin ki, duodenal zonada ağrılar filanlar verə bilir də. Ona görə... İcazə versin, bir əlavə edərdim Fikrət müəllim. Əslində, xanım özü də qeyd elədi ki, əsəbi gərginlik var. Və sözsüz ki, əksəriyyət xəstəliklərin etioloji faktorlarından biri də stres faktoru da əsəbi gərginlikdir. Şəbnəm xanım da gözəl qeyd elədi. Yəni, bu... hallarda, yəni sedativ çaydan, əslində sedativ çayla qastren çayı kompleks şəkildə istifadə edə bilər. Yəni, birin yeməkdən əvvəl, birin isə yeməkdən sonra istifadə edə bilər. Təşəkkür edirəm, çox sağ olun. Mən əlavə eləyərdim, mümkün ki, maraqlı söyledim. Mənim əmim, deməli, mədə keçməməzliyi var idi, onda şiş var idi da. Bibim rəhmətlik onu nə ilə saxlayırdı, qış vaxtı idi. Deməli, narla, narın dənələri ilə heyvanı, bir də almanı döyəşdirirdi, taxta döyə, onu verirdi. Onu verəndən sonra yemək keçirdi. Sonra bu adam bir alca da rahat nəfəs ala bilirdi. Onu bir neçə ay ondan saxladı bibim rəhmətli. Allah saxlayır, amma hər halda yardımcı olaraq. Yardımcı, bir saat sonra gördüydü, bu da yiyə bilir də belə. Yəni, kömək edir, müalicə və kömək. Çox sağ olun, təşəkkür edirəm. Ümumiyyətlə, nardır heyvadı bu məhsullardan. Məsələn, mədə xəstəliklərində almanın pişmişi, heyvanın pişmişi, bunlardan şəkərdə pişmişindən istifadə eləmək olar. Amma narın isə pərdəsi ilə yemək, həmçinin ishallarda narın qabığından biraz qaynadıb, azca qaynadıb istifadə eləmək çox kara gələn bir şeydir. Burada SMS-lərimiz olduqca çoxdur və biz artıq neçəsini cavablandırdıq demək olar ki. Məsələn, xahiş edirəm ki, allergi haqqında məlumat verəsiniz. Allergi, yəni bir deyil, 5-dir, səhərdən bir neçəsi var. Demək olar ki, əksəriyyətinə cavab verdik. Amma bu arada biz reklamlara ayrılırıq, qısa fasilədən sonra bir yerdə olacaq. Çarə efirdədir. Çarx film təqdim edir.